bir sanatçı kimi 60. yılların görkemli sanat canlılarından biriydi. Ferman Kerimzade Garbi Azerbaycan'ın Medi kendinde doğursa da o bütün Azerbaycan'ın büyük bir sanatçı. Ferman Kerimzade yaratılığı tek yaratılığına rahatlaşmıyor. Ohan Məlim, yazıcı, tiyatr işçisi, tercümeci, gazet redaktörü, hem de büyük ressam idi. Allah ona bütün sahalarda istidad vermişti. Gördüğü gibi bu büyük sənətkar her sahada öz qələmini sınayır. Ferman Kerimzade daha çok tarixi romanlar müəllifi kimi tanınır. 16. əsrin əvvəllərində Azərbaycan Səfəvilər dövlətinin başçısı Şah İsmail kimi tarixi şəxsiyyətin həyatını böyük bir ustalıqla qələmə almışdır. Bu əsər Doğu Azərbaycan mədəniyyətinin yüksəliş dövrünü bədii sənaməsini yaratmışdır. Bu iki əsəri, Xudafərin körpüsü, Çağdıran döyüşü, Şah İsmailin həyatından bəhs edən qəhrəmanlıq dastanıdır. Ferman Kerimzadənin əsərləri kino sənətində də özünü göstərir. Onun romanı əsasında çəkilmiş Axırıncı Aşırım filmi Azərbaycan filminin uğurlarından sayılır. Ferman Kerimzadə bu əsəri ilə elə ustalıqla qələmə alır ki, onun istedadından heyran olmaq olmur. Ferman Kerimzade öz əsərində iki vətənpərvər Azərbaycanlını üz-üzə qoysa da, bu diyalogda hər ikisinin haqlı olduğunu görürük. Abbas Ulağa ilə Kərbəlayı İsmail dili ilə desək, bunu bir daha aydın görərik. Abbas Ulağa deyir Kərbəlayı, topxana yox, cabbaxana yox, hökumətlə hökumətlik eləyəcəksən ki, Kərbəlayı İsmail cavab verir, namusumuz var, şeyyətimiz var. Qan tökülməyin əleyhinə olan Abbas Ulaq öz namusuna, qeyrətinə sığınıb qalan Kərbəlayı İsmail. İki dostu, iki qardaşı yüz-yüzə qoyan zamana bu fəziyyələri çox ustalıqla qalan alan Ferman Kerimzade Azərbaycanın xalqının keşməkeşli həyat yolunu bəhs edir. Ancaq Ferman Kerimzade böyük bir sənətkar belə bir əsər yaza bilər. 60-cı illərdə bu sözləri demək, böyük cəsarət tələb edirdi. Qadağalara baxmayaraq Ferman Kerimzade öz sözünü dedi. Tarixə nəzər saldıqda yazıcının uzaqgörənliyi bizi heyran edir. Oxudum düşündüyümə vadar edir. Ferman Kerimzade ədəbi taliyyə ilə şəxsi taliyyə arasında bir oxşarlığı vardır. Qalalardan, faciələrdən yan keçməyən 20-ci əsrdə ən faciəli tarixini yaşayan Qarbi Azərbaycan mənfur siyasətin qurbanı oldu. Qarbi Azərbaycanda bir nəfərdə Azərbaycanlı qalmadı. Ferman Kerimzade bu taliyyə yaşadı. Ağrı dağının ağrısını ürəyində daşıdı. Biz Ferman Kerimzade Allahdan rəhmət deyirik. O qəni qəni Allahın diləsin. Yeah.
bunlara canını feda et, ederini bilmez. Nankora yedirsen gözünün yağın, say bunun emeğin, söner çırağın. Bassam bedenine korku çıldan, şeytan içinde ölsen bilmez. Yalandır değiller ölüm çatasan, yüreği isteyen cehdi tapasan. Anlaşan dil değil danıştırasan, eğilmiş taliye. Bir gün tabi dermiş gün için karar yer.
maşallah, muhtarlar. Her birimize Ferman Kerimzade kimi tarixi bir şəxsiyyətin, tarixi romanlar müəllifinin bugün anılması her birimiz için qururdu, her birimiz için sevinçdi. Ferman Kerimzadəni mən 90-cı illərin əvvəllərində Naxçıvan Mehmanxanasının yanından keçən görürdüm. Hər gün övladımı ora dərsə aparırdım. O oradan keçəndə mən onun o əzəmətli dalğalı saçına, o necə deyərlər, iri bığlarını görəndə bir heyranlıqla baxırdım və deyirdim ki, o əsl Azərbaycan kişisidir. Bu Azərbaycan kişisinin bugün xatirəsini yad eləmək, xatirəsini anmaq, unutmamaq böyük fədakarlıqdır. Mən hər birinizə təşəkkür edirəm ki, Ferman Kerimzadə kimi sənətkarı unutmursunuz, onu yaddaşınızda təzələyirsiniz, xalqa çatdırırsınız. Ferman Kerimzadə hər bir tərifə, hər bir şöhrətə, hər bir ada layiqdir. Ferman Kerimzadəni geniş auditoriyada təbliğ eləmək hər birimizin borcudur. Bugün unutqanlıq bu cəmiyyətdən irəli gələn bir tendensiyadır. Unutqanlıq baş alıb gedir. Böyük sənətkarlarımız, böyük yazıçılarımız, bəstəkarlarımızı müasir gənclik tanımır. Bu bizim boynumuza düşən bir boyun borcumuzdur. Klassiklərimizi, dünənimizi, sırağa günümüzü xalqa çatdırmalıyıq. Çox sağ olun, hər birinizə təşəkkür edirəm ki, belə bir sənətkarları unutmursunuz, yaddan çıxartmışsınız. Var olun, sağ olun.
Kabil'deki koşa kanat çırpıntısı Ferman Kerimzade'nin anın merasiminde sözün ve musiqinin vəhdəti zənginliyi qat-qat artırdı. Ağa Kerim Bey'in ağanın, müəllimin bu öbür həmkarları kimi elə gözəl çıxışı məni əyal qaldırdı. Mən Rav İlyasovunun çıxışından əvvələ bir də saldım söz deməyəm. Bilirsiniz niyə qalırdın? Ağa Kerim cəhsə vurduqca xatırladım bu ilin əvvəlində dövlət televiziyasındakı ovqat verişində mən çıxış edirdim. Hörmətli Şəfəq Sultan Əlxanlı aparıcı mənə dedi ki, Oxtay Rıza, sən şeir oxuyanda cavanlaşırsın. Və bu yalan xoşuma gəlir. Mən hər yerdə bunu başlatmışam işlətməyə. İndi bu Ağa Kerim də muğam oxuyanda 20 yaş cavanlaşdı ki bu. Yəni arada belə tez-tez oxu cavanlar qayıt da. Ona görə də mən Mətanət xanımda Oxtay Hazırlının da, Ağa Kerim Şirvanının da, bütün qalan musiqiçilərin də, bütün söz deyənlərin də şərəfinə bir dəqiqə yenə vaxtınızı alıram. Yaranından həmişə həmdəmidir söz muğamın, əbədi ot kürəsindən güc alar. Yaranandan həmişə həmdəmidir söz muğamın, əbəri ot kürəsindən nur alar göz muğamın. Məzlunun ahı olur, şimşək yandırsa çalış, baba dağdan da ağır siqlətinə döz muğamın. Rast rahab şöhrətimiz, heyrəti şur qüdrətimiz, ona sərkərdə desək əskəriyik biz muğamın. Başqa xalqa, sənətə, musiqiyə hörmət üçün gərək əvvəl sevilə öz vətənin, öz muğamın. Neçə milyard yadava ordu düzəldib yerisin, səmtini, qəddini heç vaxt əyə bilməz muğamın. Ulu vahid qəzəlindən güc alıb zirvəyə qalq, ya da deryaya cumub qəvvası dək üz muğamın. Eşid Oxtay Rıza, hər həftə muğam dərsi eşid. Yaranandan həmişə həmdəmidir söz muğamın. Bir şey də deyim ki, Həzərəm, mən 25-26 il bundan da var Leylinqradda, İncəsənət İnstitutunda Şərq Axşam vardı. Orada üçlük çıxış edirdi Azərbaycan üçlüyü. Birinin adı yadındadır, Ağasəf Çələbi kamança çağırdı. Dedim, sən haralsan? Dedi ki, Şəki tərəfdən. Aspirant idi, özü də orada. Bunlar o qədər gözəl təsir yığıldı. Bütün millətin adamları yığılmışdı, 200 nəfər vardı, bir yarıya qədər də Azərbaycanlar idi. Necə indi qalxıb yerimdən icazəsiz başladım danışmağa? Orada da qalxdım, belə eşitirdim rus dilində cəmata. Dedim, bax, bunlar Azərbaycanın ən gözəl musiqisi, muğamı görürsünüz, necə yaxşı burada səsləndirirlər. Mən oturduğum cərgədə məndən əvvəl bir rus kişi oturmuşdu, yaşlı bir rus kişi, bir də cavan oldu, oğlan. Bu yaşlı rus obrisinə nəsə pıçıldayırdı, bu musiqi səslənəndə. Sonra mən qalqdım, dedim ki, bəyək kimdə bizim çox gözəl muğam musiqilərimiz var, amma heyr ki siz
heyratını burada seslendirmişsiniz. Ay cemaat, bizde bir heyratı var. O ayrı bir teessürat bağışlayan sessemse. Bir iki dakika orada başladılar, meşk edildiler, simleri zaten terbettiler, heyratı düştü işe. Salona ele dalga yayıldı, ele lepelendi salon. El çaldılar möhkem, dalışında o kibüsü sarıldı. Dedim ki, sizi ben gördüm, böyle maraklı giyitlerdir, bir güzel. Siz deysen Muhammed Şer müziksini bilirsiniz. Rıçı bilendi ki, sövürsün ben de. Dedim, bunda ne mesele? Diyor, biz bu ilanı okuyup gidende, ben dedim, çek edek göre bu Şer müziksi nedir? Bu karnım dedi, çek edeyim ben. Dedim, yok. Şimdi de bu müziği seslendiyse, ben ona derdim ki, görsen ne güzel değil, görsen ne yakışı değil. Test edin, o ders verirdim. Sağ olun. Oğuzhan Bey'im, çok sağ olun. Sizin çıkışınızdan sonra benimle çıkış eləməsən de olardı. Ona göre bu müziğiciler o kadar güzel bizi feyziyə bilərdilər ki, Aleykdar Məlim, ben size öz təşəkkürümü bildirirəm ki, bu cür güzel tədbir təşkilləmişsiniz. Fərman Kərimzadə həqiqətən tanınmış ziyalı olur, güzel yazıcımız olurdu. Onun o dövrdə yazdığı əsər doğrudan da hər birimizin qəlbindədir, o yaşayır və bugün mənim qonşularım var, Veydidəndir, Veydibasardandır. Mən bu yaxınlarda bir kitabla da orada qeyd eləmişəm ki, dedi Fərman Kərimzayların oturup çörek yiyəndə, dedi ki, o axırıncı aşırım da o bəzi episodlar var da onlar haqqında söhbət elədi. Və o dedi ki, vaxt gələcək, bunu tarix sübut edir. Yəni onu o vaxtı o cür yazmışdı. O Kərbəlayı haqqında, hansı ki o vaxtı xanları, bəyləri istədiyimiz dövrdə, yəni Sovetin rejimi olan güclü bir dövrdə o bəyi xanı həmişə müsbət qələmə verirdi. Yəni o cür onun o kişilik timsalını burada göstərir. Mən doğrudan da sizə öz təşəkkürümü bildirirəm və burada Fərman Kərimzadənin birlikdə Fazıl Fəxrinin adı çəkildi. O da gözəl şair idi, dostumuz idi, ardında yazıb yaradırdı. Mən hər birinizə təşəkkürümü bildirirəm və sizə can sağlığı. Çok sağ olun. Çok sağ olun. Cazıcı Naşı Fərman Sparoğlu Kərimzadənin en anı mərasimi. Yani o gözəl kişiye, gözəl el sənətkarına əbədi olarak kızıl əriflərlə, dünya tarixlərinə həqq olunmuş Fərman İsmailoğlu Kərimzadəyə həsr olmuş dərdini dərdlər bilər. Əbədi, bədi məclisi sonra getdi. Hamınıza özlərim təşəkkür edirəm. Sağ olun.